Bu gün bize demek bir efirimize daha doğrusu mənə zəng geldi. Bir şəhid anası zəng vurdu. Əziz tamaşaçılar. Demek şəhid anası Bərdədən zəng vurmuşdu. Mən adın, soyadın deyirəm. Bərdə rayonu Lək kəndi Asif Abışovun Şəhid Asif Abışovun anası zəng vurmuşdu. Hətəmova İsbət Habil qızı, yəni o bütün Azərbaycanın anasıdır, bizim anamızdır. Bizi izləyir, daha doğrusu mənə zəng vurdu. Təşəkkürüm bildirdi ki, Aqil müəllim, həmişə izləyirəm sizi, baxıram, verişlərinizə baxıram və şəhid ailələri ilə, qazilərlə bağlı gündəmə gətirdiyim mövzulara görə təşəkkürlərimi bildirdi və hətta digər ekspertlərin, hərbi ekspertlərin də adını çəkdi. Ehtiyatda olan polkovnik Üzeyir Cəfərovun adını çəkdi. Dedi ki, böyük hörmətim var, salamımı çatdır, bir şəhid anasının salamını çatdır. Əslində, əziz ana, əziz İsbət ana, biz sizə borcluyuq, siz şəhid analarına borcluyuq. Siz Azərbaycanın qürurusuz, siz Azərbaycanın güvendiği, gurur duyduğu, ilham aldığı değerli bir şehit analarından, bütün şehit analar bizim gururumuzdur. Fark koyulmadan buradan tabaşaslar adına size salamımızı çatdırırıq. Aziz izleyiciler, deyim size, Bərdə rayonu Lək kəndi şehit Asif Abışov haqqında mən bir verişimizdə danışmışdım. Qəhrəmanlıq, xüsusi qəhrəmanlıq göstərmiş bir şəhidimizdir. 31 nəfər Xocavənd istiqamətinə gedib döyüş tapşırıq alıblar və 6 beton post, yəni o postlar ki, ən müasir raketlər belə o betonları deşməkdə acizdir. Və bu 31 nəfər gedib 6 post alıblar və hamısı orada şəhid olublar. Mən düşünürəm ki, 31 nəfərin qəhrəmanlığı hamısı araşdırılmalıdır. O mövzu ilə bağlı kitablar yazılmalıdır, romanlar yazılmalıdır, kinolar çəkilməlidir, həqiqət demək, əsl reallığı əks etdirən, yəni bu beyin məhsulunun təxəyyülü deyil, bu əsl qəhrəmanlıqdır. 31 nəfər en saylı hərbi hissədə Xocavənd istiqamətində demək, bunlar döyüşə girib 31 nəfər könüllü və onlar düşməni darmadağın ediblər, xeyli sayda düşməni məhv ediblər və 31 nəfərin hamısı şəhid olub. Deyim ki, bu 44 günlük savaşda ən dəhşətli səhnələrdən biridir. Çalışacaq ki, bir o verilişlə bağlı bir yeni araşdırmalar aparaq. Əziz izləyicilər, əziz tamaşaçılar, dəyərli izləyicilər, çox xahiş edirik ki, verilişi bəyənin, kanalımıza abunə olun.